Salam, hər vaxtınız xeyir. Dərslərimizi davam eləyək. Günləri edəcəyik 3-cü çalışmanı və 4-cü çalışmanı. Və 2-ci çalışmanı da eləməmişdik. Gəlin 2-dən başlayaq. Ответьте на вопросы по модели. Suallara cavab verin. Model. Кто смотрит фильм? Я смотрю фильм. Filmə kim baxır? Mən baxıram filmə. Кто говорит по-русски? Kim danışır rusca? Deməli, мы говорим. Мы-да im şəkilçisi əlavə edirik. Мы говорим по-русски. Biz rusca danışırıq. Кто учит новые слова? Yeni sözləri kim öyrənir? Они учат. Учит ондадır o. Öyrənir olacaq учит. Они да olacaq учат. Они учат новые слова. Кто любит кофе? Кофені kim sevir? Вы любите? Siz sevirsiniz. Вы olacaq любите. Кто смотрит иностранный фильм? Kim baxır xarici filmə? Ты смотришь. İş. Смехкимизн акым. Сен бахырсан. Ты оланда iş şəkilçini qoşun. Кто ходит гулять? Она ходит гулять. It. Кто учится в Харькове? Харькове он учится. Учится. Olduğu kimi qalacaq burada fiil. O deyəndə uçitsa deyirik. O oxuyur Xarkovda. Pisat fiili yazmalıyıq biz nöqtələrin yerinə. Vmesto toçik vstavte glagol pisat v nujnoy formi. Nujnoy lazımı. Lazımı formada qoyun. Ya pişu olacaq. Mən yazıram. Пишу, мен язырам. Длинное письмо, мен узун мектуб язырам. Он пишет, пишет. О языр, узун, чатин имланы. Мы пишем русские слова, дейр. Біз язырык, мы да пишем, дейрик. Пишем. Русские слова, рус сөзләре. Ты пишешь. Пишешь. Сән дә, сән дигәндә еш кошрук. Пишешь. Домашнее упражнение, сән ив тапшырыгына язырсан. Ахрынчы икесен өз-өз эдәрсиз. Чалышма 4-ді дә элиек. Ответьте на вопросы, суаларга җавап берин. Ты говоришь по-русски? Сан русча данышырсан? Cavab verək. Да, я говорю. Бәлі, мен данышырам. Анна говорит по-английски. Анна данышыр инглисче. Мен де дейм. Да, Анна говорит по-английски. Данышыр русча. Яны бұрда дәйшмір. Виктор говорит по-французски. Виктор французча данышыр. Да, Виктор говорит по-французски. Вы говорите по-китайски? Да, я говорю. Бәлімен данышырам. Нина и Борис говорят по-русски. Нина вэ Борис данышылар русча. Дейдей. Да, они говорят по-русски. Бәлі, онлар русча данышылар. Lazımı fiilləri bura qoymaq lazımdır. Studenti uçat deyəcək. Niyə uçat? Ona görə ki, tələbələr onlar olacaq uçat. Studenti uçat, novi slava, tələbələr yeni sözləri öyrənir. Сейчас мы смотрим. Biz baxırıq.
Biz baxırıq televizora, veçirəm ya, qulaq asıram. Necə olacaq? Sluşay olacaq. Mən qulaq asıram. Nəyə qulaq asırdım? Musiqiyə. Veçirəm. Axşam mən musiqiyə qulaq asıram. Viktor. Viktor danışır. Rusça. Виктор говорит по-русски. Мы письмо домой. Biz мектуб эве. Не едирик? Язырык. Неде олачак? Пишем. Sonra утром Анна готовит. Hazırlayır. Səhər-səhər Anna səhər yeməyini hazırlayır. Bugün çalışma altında edək, onda gələn dəfə narəçiyə baxacaq, zərflərə. Suallara deyir, cavab verin. Когда ты учишь новые слова? Sən yeni sözləri nə vaxt öyrənirsən? Например, deyək ki, axşam mən yeni sözləri öyrənirəm. Ya uçu novoy slava veçirəm. Qaqda Anna qatovid zavtrak. Anna nə vaxt səhər yeməyini hazırlayır? Mən də deyim ki, Anna səhər yeməyini səhər-səhər hazırlayır. Necə olacaq? Anna qatovid zavtrak utram. Утром сэр-сэр. Когда мы ходим гулять, без навахт гедрик гезмея. Мы ходим гулять, без гедрик гезмея. В воскресенье, базар гюне. Когда вы смотрите телевизор, навахт телевизора бахрахсыз. Димки, без хеч вахт. Мен хеч вахт телевизора бахрам. Я никогда не смотрю телевизор. Никогда. Никогда язылыр. Никогда дейлер. Никогда не смотрю. Heç vaxt baxmıram. Когда Виктор и Мария учат диалог? Виктор ve Мария nə vaxt диалогу öyrənir? Bunu fikirləşək və özümüz yazaq. Когда Борис пишет письмо домой? Борис evə nə vaxt məktubu yazır? Sağ olun, salamat qalın.